Salam dəyərli izləyicilər, əziz tələbələr və şagirdlər. Bugün sizlə yenidən riyaziyyat severlər üçün rubrikasında görüşürük. Sizə maraqlı məsələlər, tənliklər həll edəcəm. Məsələ 1. 4 eyni qapılı ofisin qapısına 4 direktor müavininin adları yazılmış lövhələri neçə üsulla asmaq olar? Həlli. Deməli, bir ofisdə 4 qapılı var, 4 qapı. Fərz eləyək ki, bu 4 qapıdır. 4 eyni qapıdan ibarətdir. Və bu qapılarda lövhələri adları yazılmış, direktor müavinlərinin adları yazılmış lövhələri asmaq lazımdır. 4 dənə də lövhədir. Adlar yazılıb. Və bu lövhələri qapılardan asmaq üçün neçə üsuldan istifadə etmək olar? Götürdük birinci lövhəni, hər hansı qapıdan birinə astıq. Fərz eləyək ki, axırıncı qapıya astıq. 4 dənə, bir dənə götürdük, amma 4 qapı var. Deməli, birincidə 4 üsulla asmaq olar. Çünki 4 qapı var, bir dənə də götürmüşük. Bunu götürdük, astıq buradan. Geridə 3 qapı qaldı. Yenə də götürür lövhələrdən birini, fərz eləyək bu lövhəni götürdük. Astıq bu birisi qapıdan. 3 lövhə, deməli 3 qapı qaldığından ikincini 3 üsulla asmaq olar. 3 üsulla asmaq olar. Və geridə qaldı 2 qapı, 2 dənə də lövhə. İndi bu lövhəni götürürəm, asıram bu qapılardan birində yerinə və 2 qapı qalmışdı deyə, üçüncüdə 2 üsulla asmaq olar. 2 üsulla asmaq olar. Bir qapı qaldı, bir lövhə, bunu da bir üsulla asmaq olar. Bir üsulla, deməli, bu üçüncünü 2 üsulla, dördüncünü isə bir üsulla asmaq olar. Və vurma prinsipinə görə 4 vuraq, 3 vuraq, 2 vuraq, 1 bərabərdir 24. Deməli, 4 eyni qapılı ofisin qapısına 4 direktor müavininin adları yazılmış lövhələri 24 üsulla asmaq olar. Məsələ 2. Şagirdlərə tətil zamanı oxumaları üçün tövsiyə edilən 10 kitab siyahısı verdilər. Şagirdlər onlardan neçə üsulla 6 kitab seçə bilər? Həlli. Deməli, siyahıda 10 kitab var. Məsələn, şərtinə görə 10 kitabdan şagirdlər 6 kitab seçməlidirlər. Və deyir, bu 6 kitabı neçə üsulla seçmək olar? Göründüyü kimi, məsələni təkrarsız kombinizonun köməyi ilə həll eləmək olar. Yəni, kombinizon n-dən k bərabərdir. N faktorial bölünsün k faktorial vuraq n çıxaq k faktorial. Və bizdə, bizim məsələnin şərtində n bərabərdir 10 kitab var. Seçim 6 kitabdan gedir, k bərabərdir 6-ya. Nəzərə alsaq bunları, onda olacaq kombinizon 10-dan 6 bərabərdir. 10 faktorial bölünsün 6 faktorial vuraq 10 çıxaq 6 faktorial. Bərabər əvvəlcə məxrəci sadələşdiririk, 6 faktorialı saxlayırıq, 10-dan 6-sını çıxan 4 faktorial. Deməli, surəti 6 faktoriala görə xırdalamaq lazımdır. 10 faktorial yazıram, 6 faktorial vuraq 7, 8, 9, 10. Və ixtisarlarımızı aparırıq. 4 faktorial da yazıram. 2, 3, 4. Oldu 7, 8, 9, 10 surətdə. 2 dəfə 4, 8, 8 ixtisar oldu. 9 ilə 3, 3 qaldı. Deməli, burada qaldı 3, bərabər oldu. 7 vuraq, 3 vuraq 10. 3 vuraq 10. Bu da bərabərdir 210. Beləliklə, şagirdlərə tətil zamanı oxumaq üçün tövsiyə edilən 10 kitabdan
6 kitabı 210 üsulla seçə bilərlər. Cavab 210 üsul. Məsələ 3. 8 litrlik qab südü ilə doludur. 5 litrlik və 3 litrlik qablardan istifadə etməklə 4 litr südü necə ayırmaq olar? Həlli. Birinci götürüb 8 litrlikdən 5 litrliyi doldururuq. 8 litrlikdə qaldı 3 litr. 5 litrlik doldu. 5 litrlik də 5 litr süd oldu. Və 5 litrlikdən də tökürük 3 litrliyə doldururuq. 3 litrlikdə oldu 3 litr. 5 litrlikdən 3 töküldü. Burada 2 litr qaldı. Deməli 8 elir yenə. İkinci etapda götürürük. 3 litrlikdəki 3 litri tökürük 8 litrliyə. 8 litrlikdə oldu 6 litr. Və 5 litrlikdəki südü, 5 litrlikdə 2 litr süd qalmışdı. 5 litrlikdəki 2 litri tökürük 3 litrliyə. 5 litrlikdə qaldı 0 litr. Onda 3 litrlikdə oldu, 3 litrlikdə oldu 2 litr. Və üçüncü etapda götürüb 2 litrliyi 8 litrlikdən 5 litrliyi doldururuq. 8 litrlikdə qaldı 1 litr. 5 litrlikdə olacaq 5 litr süd. Və 3 litrlikdə də 2 litr süd var. Və dördüncü etapda götürüb 8 litriyə dəmirik. 8 litrlikdə oldu 1 litr. 5 litrlikdən 3 litrlikdə 2 litr var. Onun ağzını doldururuq. Onda burada 5 litrlikdə qaldı 4 litr. Çünki bu 3 litrlikdir. 1 litr yer var. Burada üçüncüdə 3 litrlikdə isə 3 litr süd oldu. Və 5 litrlik qabda 4 litr südü ayırmış olduq. Məsələ 4. İfadənin qiymətini tapın. Arcsinus, sinus 7-də 8 pi. Bu tip məsələlər xüsusi maraq kəsb edən məsələlərdir. Burada diqqətli olmaq lazımdır ki, bu şəkildə. Məlumdur ki, arcsinus sinus x bərabərdir x-ə. Belə ki, pi bölə 2 kiçik, mənfi pi bölə 2 kiçik bərabərdir x, kiçik bərabərdir pi bölə 2. Bu şərt daxilində bu eynilik, bərabərlik doğrudur. Onda bizdə baxırıq verilən misalımızda 7-də 8 pi, 7-də 8 pi daxil deyil bu intervala. Yəni mənfi parçaya, mənfi pi bölə 2, pi bölə 2 parçasına daxil deyil. Ona görə də biz çevirmə düsturuna əsasən sinus 7-də 8 pini çevirək. Olacaq 7-də 8 pi sinus bərabərdir. Bunu yazıram sinus 7-də 8 pini yazıram pi üstə gəl 7-də pi. Yenə də 7-də 8 pi və çevirmə düsturuna görə 3-cü rübə düşür. Bu verir mənfi sinus 7-də pi. Və 7-də pi aldıq burada. Bunu da mən yaza bilərəm. Mənfi sinus tək funksiya olduğundan sinus mənfi 7-də pi. Və gördüyünüz kimi artıq mənfi pi bölək 7 daxildir bu parçaya. Yəni mənfi pi bölək 2, pi bölək 2 parçasına daxildir. Onda düsturu tətbiq eləmək olar. Buradan alıram burada gətirib yerinə yazıram. Arcsinus sinus 7-də 8 pi bərabər oldu. Arcsinus sinus mənfi 7-də pi. Diqqətlə baxın. Arcsinus sinus 7-də 8 bərabər oldu. Arcsinus sinus mənfi 7-də pi. Bu düstura əsasən x-in yerində bizdə mənfi pi bölək 7-dir. Bu da parçaya daxil olduğundan
Cavab mənfi pi bölək 7. Beləliklə, tələb olunan ifadənin qiyməti arcsinus sinus 7-də 8 pi bərabər oldu mənfi pi bölək 7-yə. Verilən misalın cavabı mənfi pi bölək 7. Məsələ 5. Modulca daxildə modul x çıxaq 5 çıxaq 6 modul bağlanır, bərabər 7 tənliyini həll edin. Həlli. Məlumdur ki, modulda fx bərabərdir a tənliyinin həlli. Bu ekvivalentdir. Fx bərabərdir mənfi a, fx bərabərdir müsbət a. Yəni bu sistemlə ekvivalentdir. Bundan istifadə edərək verilən tənliyi olduğu kimi yazıram. X çıxaq 5 çıxaq 6 modulda bərabər 7. Buradan çıxır ki, birinci hal, birinci modul açırıq olacaq. Modulda x çıxaq 5 çıxaq 6 bərabərdir mənfi 7-yə. İkinci də alırıq. Modulda x çıxaq 5 çıxaq 6 bərabərdir müsbət 7-yə. Və buradan da alıram ki, birincidə olacaq x çıxaq 5 modulca. Bax, modulda x çıxaq 5 bərabər mənfi 7 üstəgəl 6 mənfi 1. İkincidə isə aldım modulda x çıxaq 5 mənfi 6 sağ tərəfə keçirdi, 6 üstəgəl 7 elədi 13. Və buradan görürsünüz ki, modul bildiyiniz kimi mənfi ədəd ola bilməz. Onda buradan alıram ki, birincidə x bərabərdir, boş çoxluq alındı. İkincidə isə modulda x çıxaq 5 bərabərdir 13-ə. Və buradan alıram artıq birinci boş çoxluq verdi, ikincidən 2 hal alır. Yenə modul olduğundan alıram bir dəfə x çıxaq 5 bərabərdir mənfi 13-ə. Bir dəfə də ikincidə x çıxaq 5 bərabərdir müsbət 13-ə. Və buradan alırıq. Birincidən aldım. X bərabərdir mənfi 13 üstəgəl 5 mənfi 8. İkincidən aldım. X bərabərdir 13 üstəgəl 5 18. Beləliklə verilən tənliyin 2 kökü var. x1 mənfi 8, x2 bərabərdir 18. Məsələ 6. Tənliyi həll edin. X-in üstü x bərabərdir 2-nin üstü 4 üstəgəl x. Tənliyi olduğu kimi yazırıq. X-in üstü x bərabərdir 2-nin üstü 4 üstəgəl x. Və buradan alırıq. Sağ tərəfi a üstü m üstəgəl m bərabərdir a üstü m vuraq a üstü n düsturunu tətbiq edib ayrı qüvvətlərə parçalayıram. X-in üstü x bərabər olacaq 2-nin üstü 4 vuraq 2-nin üstü x. Buradan alırıq və hər iki tərəfi 2 üstü x-ə bölək. Onda olur x-in üstü x bölək 2-nin üstü x bərabərdir 2-nin üstü 4, 2-nin üstü x'i 2-nin üstü x'e bölsəndə alacaq burada. Sol tərəfdə x bölə 2-nin qüvvət eyni olduğundan bunu sol tərəf yazıram x bölə 2-nin üstü x. Sağ tərəfdə 2 üstü x'lər ixtisar oldu. Qaldı 2-nin üstü 4. Və bu tənliyin hər iki tərəfini 2-də 1 dərəcədən qüvvətə yüksəldək. 2-də 1 dərəcədən qüvvətə yüksəldəndə alıram x bölə 2 üstündə x vuraq 2-də 1. X vuraq 2-də 1 bərabərdir 2-nin üstü 4 vuraq 2-də 1 dərəcədən qüvvətə yüksəltdiyimizdən aldıq belə. Və sol tərəfi yazıram x bölə 2-nin üstü x-i 2-də 1-ə vuranda bu da x bölə 2 alındı. 4 ilə 2 ixtisar olundu, qaldı 2-nin kvadratı. Və diqqətlə baxın, simmetrikliyə görə buradan çıxır ki, x bölə 2 üstü x bölə 2, 2 üstü 2. Deməli, x bölə 2 bərabər oldu 2-yə. X bölə 2, 2-yə bərabər oldu. Buradan da alıram ki, x bərabərdir 2 vuraq 2, x bərabərdir 4. Beləliklə, tələb olunan tənliyin kökü 4-ə bərabərdir.
Məsələ 7. Hansı böyükdür? 60-ın üstü 60 yoxsa 59-un üstü 61? Verilən ifadələrin hər ikisini ikinci ifadəyə bölürəm. Olacaq birinci 60-ın üstü 60 bölək 59-un üstü 61. İkinci ifadə öz-özünə böləndə 1 alınır. 59-un üstü 61 bölək 59-un üstü 61 bərabərdir 1. Deməli, bu ədəd birdən böyük olsa birinci böyükdür, birdən kiçik olsa ikinci böyükdür. Bu birə, çünki ikinci 1-ə bərabərdir. Birinci ifadəni götürürəm. 60-ın üstü 60 bölək 59-un üstü 61 bərabərdir. Bunu yazıram. 60-ın üstü 59, vuraq 60-ın birini ayırdım. Burada da 59-un üstündə 59 yazıram. 59'un kvadratını ayırıram. Yenə də 61 eləyir. 59 üstə gəlir. Və burada bərabərdir yazıram. Bu hissəni bir qruplaşdırıram. Onda olacaq 60 bölək 59'un üstündə qüvvət 59. Vuraq ikinci olacaq 60 bölək 59 vuraq 59. Burada. Bu da bərabərdir. Bu ifadəni mötərizənin içərisini yazıram. 1 üstə gəl 1 bölək 59'un üstü 59. Vuraq 60 bölək 59 vuraq 59. Bu da bərabər olacaq. Bilirsiniz ki, limit n yaxınlaşanda sonsuzluğa 1 üstə gəl 1 bölək n üstü n bərabərdir y. Y də 2 ilə 3 arasında irrasional ədəddir. Bunu tətbiq eləyəndə bu ifadəyə, onda bu ifadə 3-dən kiçik olacaq. Fikir verin, 1 üstə gəl 1 bölü 59'un üstü 59, bu y axı 2 ilə 3 arasındadır. Onda bu ifadə kiçikdir 3 olacaq. Deməli, bu bərabər oldu, kiçik oldu artıq. Burada kiçikdir, kiçikdir. 3 vuraq 60 bölək 59'un kvadratı. Bu da bərabərdir 180 bölək 59'un kvadratı. Gördüyünüz kimi 59'un kvadratı böyük ədəddir. 180 bu ədəddən kiçikdir. Onda bu kiçikdir 1. İkinci isə 1'ə bərabər idi. Buradan çıxır ki, verilən ifadələrdən birinci 60'ın üstü 60 kiçikdir 59'un üstü 61 alırıq. Məsələ 8. Tənliyi həll edin. X'in üstü x üstü x üstü x bərabərdir 27'nin üstü 9 üstü 13 tənliyi həll edin. Göründüyü kimi burada tənlikdə x'in üstündə 3 ardıcıl x'lərdən ibarət qüvvət var, bərabərdir 27'nin üstü 9 üstü 13. Birinci nə edirik? Buradan alınır ki, sağ tərəfdə, sol tərəfdə x'lərdir. Onu heç bir elementar çevirmə aparmırıq. 9'u 3'ün kvadratı yazıram. Sol tərəfi eyni ilə saxlayıram. X'in üstü x üstü x üstü x bərabərdir 27'nin üstündə 9'un yerine yazıram 3'ün kvadratı və bunun da üstü 13. Qüvvəti 13. Buradan alırıq. Bu bərabərdir. X'in üstü x üstü x üstü x. Bak bu ifadə 3'ün kvadratının üstü 13. Bizə verir. Qüvvəti qüvvətə yüksəldir. A üstü m üstü n. Bu bərabərdir. A'nın üstü m n düsturuna görə. Burada bərabər olacaq 27'nin üstü 2'ni 13'e vuran 3'ün üstü 26. Buradan alırıq. Çıxır ki, sol tərəfi yenə olduğu kimi yazıram. Bərabər oldu. 27'ni yazıram 3'ün kubu. Deməli 27 olacaq 3'ün üstü 3. Bunun da üstü 3'ün üstü 26. Belə bir ifadə aldıq. Qüvvəti qüvvətə yüksəldəndə yazıram, buradan alınır. Çıxır ki, sol tərəf olduğu kimi qaldı. 3'ün üstündə bu 3, birinci 3 vuraq 3'ün üstü 26 aldıq. Bu da bərabərdir. Buradan çıxır ki,
Sol tərəf eyni ilə saxladıq x üstü x bərabərdir. 3'ün üstü 1'dir. Burada da 3'ün üstü 26. Deməli üstə olacaq 3'ün üstü 3 1 plus 26. Aldım ki x'in üstü x üstü x bərabərdir 3'ün üstü 3 üstü 1 üstə gəl 26 27. Və buradan aldıq ki x'in üstü x üstü x üstü x bərabərdir 3'ün kubu 27 də buradakı 23'ün kubudur. Onda olacaq bu da 3'ün kubu. Simmetrikliyə görə görürsünüz x'lər 3'lər. X bərabərdir 3 alırıq. Beləliklə tələb olunan tənliyin kökü 3'ə bərabərdir. Bununla da bugünkü dərsimizi bitmiş hesab edirəm. Sağ olun, yeni dərslərdə görüşək.